Salam hörmətli izləyicilərim. Bugün sizə belə bir rezinkanın toxunmasını istəyirəm göstərim. Bunun üçün ilməkləri 3-3 yığıram. Milimin üstünə formada toxuyuram. Yuxarı hissəsini düz toxumuşam buranı. Orada naxışlı toxuya bilərsiniz. Yəni rezinka naxışlı olduğuna görə mən buranı düz toxumuşam. Bunun üçün indi mən belə bir milimi götürürəm, sap da götürürüm. Necə toxumuşamsa onu sizə qısa formada göstərəcəm. Üç yığıram milimin üstünə. İlməklər 3-3'dür. 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15 ilmek gələcəm. Buradan bir düğün də atıram, bu açılmasın. Elə birinci sıradan başlayıram bunu. Kənardan həmişə kənar ilmək də qoya bilərsiniz. Mən indi qoymadım, toxumağı göstərmək üçün elədim. Buradan 3 dənə ilmək götürürəm. 3 ilməkdən bir ilmək çıxardıram. Bir artırma eləyirəm, yenə birini çıxardıram. Belə 3 ilməkdən 3 ilmək çıxardım. Yenə bu tərəfdən 3 ilmek götürürəm. Bir artırma eləyirəm. Yenə 3'dən bir ilmek çıxardım. 3 ilməkdən 3 ilmek. Belə. Bu ilməkləri axıra qədər formada toxuyuram. İndi bu birinci sıra olduğuna görə biraz ilməklər sıx alınıb. Qalan sıralarda normal olacaq. Belə. Birini açırdım yenə. Yenə birini çıxardıram. 3'dən 3. Formada belə bir naxışa alınır. İndi arxa tərəfdən də yenə hamısını tərs toxuyuram. Bütün ilməkləri. Arxa tərəfdən heç bir dəyişiklik eləmirik.
Axıra qədər bütün ilməklər hamısı tərs toxunur. Formada. Buradan yenə də eyni şeyi elə təkrar eləyirik. Buradan. 3'dür. 3'dən 3 çıxardırıq yenə. Artırma elədim. Birində çıxardıram. Formada. İndi arxa özdən yenə hamısını tərs toxuyuram. Bir sıranı da toxuyuram. Bunu çox toxumağın heç bir mənası yoxdur. Eyni şeyi təkrar eləyirik. Bütün sıralarda. Arxa özdən hamısını tərs toxuyuram. Qabaqdan, düz üzdən 3'dən 3 çıxartıram. Belə. Belə bir naxışa alınır. Bunu haraca istəsəz toxuya bilərsiniz. Uzunluğun. Nə qədər uzun istəsəz bu rezinka hissəni enini də toxuya bilərsiniz. Buranı da bu formada toxumuşam. İstəsəz siz də bu fason toxuyarsınız. İstəsəz başqa cür buranı tərs ilməklərlə də toxuya bilərsiniz. Kim necə istəyir elə də toxuya bilər. Belə bir naxışa alınır. Bundan jiletə, jaketə, burasını da toxusaz, belə kofta toxusaz, aşağısını belə toxuya bilərsiniz. Jaket toxuyanda mən yaxasını da bu formada eləmişəm. Kim istəsə yaxanı da o formada saxlaya bilər. Buradan 4 buruq saxlamışam. Rezinka hissəsinə 4 buruq saxlamışam. Formada belə. Sağ olun, gələn videomda görüşənə qədər.